Şefiye, biz bir tövsiyəz var idi doktor, onu buyurun əgər mümkünsə, sizin də təbii ki dinləyirlər. Bəli, dedik ki, xop, badamın qabığını soysunlar və çöksünlər molinexdə bir acı suyla şirəsini tutsunlar və bu şirəni məsələn üstünə su töksünlər, olsun şirəyi badam. Qaynar su Bəli, tökəcəklər. biz arada əsəl tökərlər içinə və içərlər. Bu tövsiyələri bir həftə, 10 gün işlədərlər. Əgər bu qurumaq və süzüş toxtadı ki, heç. Əgər toxtamadı, hətmən tövsiyə edirik ki, doktora müraciət eləyərlər və peygir olarlar da. Yaxından bir analiz olsun, azmayış olsun, doktor görsə daha yaxşıdır. İstiliklərdə az sər məsraf eləsinlər, ədviyyəsinlə, tövməsinlər, qazılarına, fəqat zərçubu, sarıçöyünlə düz töksünlər, istiliklərə həzf eləsinlər və inşallah bərtaraf olar. Çox gözəl. Əziz dostlar, başqa bir telefonumuz var. Cənab, xanım Əlipur. Xanım Əlipur, Parsabaçı əyərindən. Alo. Bəli. Salam, xanım Əlipur, buyurun. Səlam əleyküm, yorulmayasın. Sağ olun. Buyurun, sizə eşidirik. Mən bundan özür dəyəm, uzağım olmuşam. Buyurun. Mənim kəmər diksim var. 5 il bundan qabağa patlamışdı. İndi müxtəsər üçün ərək deyilər ki, əməl ola gərək. Ondan sonra onu deyilər ki, məsələn, sümükləri qaralıbdır, yeri qaralıbdır. İndi biz onu əməl eləsdirə bildik, ya nə iş görə bilək? Arada, məsələn, nərihat olanda axtıyam. Məsələn, büdrəyib yıxılıyam. Bəli. Nə edə bildik ona? Sualınız var, xanım doktor. Xanım Əlipur, qulaq asa bilərsiniz sualınızın cavabına. Buyurun, xanım doktor, cavablayın. Bir məqə, məsələn, vaxtı doktorlar da məsələn, eskən eləyiblər ya MRI eləyiblər deyirlər, məsələn, bu disk də çox məsələn şədid olub, bəis olur ki, axsiyalar. Hətta biz də tövsiyə eləyirik əməl eləyələr və əməldən sonra da inşallah bir sər tövsiyələr eləyək ki, bu cinə də təkrar olmayada. Bəli, əlan əgə doktorlar deyiblər ki, mümkün də xuday nə kərdə bu disk fişar gətirə əsəblərə və bəis olur ki, xuday nə kərdə nuxa təhti fişar kanal nuxa təngulub ki, elə bir vəziyyətə düşəcək. Tövsiyələr əməl eləsinlər və əməldən sonra inşallah həttəm təbbi sünnətiyə müraciət eləsinlər və inşallah tövsiyələri bekar aparsınlar ta təkrar olmaya. Mən pəs yanlış anlamışam, mən belə anladım ki, əməl eləyiblər. Əməldən sonra problem var, patlayıbdır.